Canlı Kitap Lahyası'nı Azerbaycan Respublikası'nın Medeniyet Nazirliği takdim ediyor. Aziz dinleyiciler, Radyo Anten 101 FM'de Canlı Kitap Verilişini dinleyirsiniz. Sizin kitap beletçiniz aktör Elçin Hacı. Bəli, biz bu həftə Edgar Allan Poe yaradıcılığına müraciət elədik. Bilirsiniz ki, hər həftə biz dünya və Azərbaycan yazıçılarının əsərlərinə müraciət eləyirik və müzakirə günlərimizdə olur ki, müzakirə günlərimizdə həmin yazıçıların yaradıcılığını, həyatını qonaqlarla müzakirə eləyirik. Məhz bugün o günlərdəndir müzakirə günümüzdə, əziz dinləyicilər, Edgar Allan Poe, Amerikanın məşhur yazıçısının həyat və yaradıcılığını bugün müzakirə eləyəcəyi qonaqlarımızla və siz də qoşula biləcəksiniz. İndidən WhatsApp nömrəmizi elan edirəm ki, WhatsApp-a səsli və yazı mesajlarını yaza bilərsiniz. 050-707-8101. Yazın, fikirlərinizi bildirin. Biz həftə ərzində bir neçə hekayəsini oxuduq. Bu məşhur dedektiv yazışının Quyu və Saat Kəfkiri, Amantalyadi Çəlləyi, Uzunsov Qutu, Güllədə Şeytan, Aşirlər Evinin Çöküşü, Qara Pişik, Satqın Ürək, Sükut, Kölgə Görüş hekayələrini sizin üçün səsləndirdim və hekayələr təbii ki, həftə ərzində yadınızda qaldı. Çox maraqlı, çox yəni bax, fikirləriniz sizin bizə maraqlıdır. Yazın, fikirlərinizi bildirin. Təbii ki, yazırsınız bizim sosial şəbəkə ünvanlarımızda. Çox dəyərlidir fikirləriniz və təbii ki, biz sizi cavablandırırıq. Prodüserimiz Gönçə bu işdə təbii ki, fəaldır. Təşəkkür edirik ki, dinləyicilərimizin fikirlərini cavablandırır. Təbii ki, orada da siz fikirlərinizi yazmışsınız, mesaj bölümünə də göndərirsiniz və bir daha mən xatırlatmaq istəyirəm sosial şəbəkə ünvanlarımızı. Radio Anten 101 FM, Canlı Kitab, Facebook və Instagram səhifələrimiz var ki, verilişimiz haqqında bütün məlumatlar bu səhifələrdə yerləşdirilir və siz bilə bilərsiniz, oradan öyrənə bilərsiniz hansı yazıçı haqqında danışırıq, onun əsərlərini səsləndiririk. Və bizim Canlı Kitab YouTube kanalımızda var ki, abunə olun bu YouTube kanalına ki, oradan həftə ərzində səsləndirimiz əsərləri dinləyə biləsiniz və müzakirə günlərimizi də həmçinin anten.az saytımızda var, bizim Radio Anten 101 FM-in internet resursu anten.az bütün Radio Anten FM-də gedən bütün xəbərləri, verilişlər haqqında məlumatları anten.az saytında izləyə bilərsiniz, baxa bilərsiniz. Və bizi indi siz canlıda görürsünüz. Radio Anten 101 FM Canlı Kitab və Kitabsevərlər Facebook səhifələrində biz canlı olaraq da yayımlanırıq. Fikirləriniz bizim üçün maraqlıdır. Yenidən xatırladıram, WhatsApp nömrəmizi 050-707-8101 yazın. Səsli mesaj göndərin. Həftə ərzində oxuduğumuz hansı hekayə sizin xoşunuza gəldi? Ümumiyyətlə, Edgar Allan Poe yaradıcılığı sizi maraqlandırırmı? Hansı hekayədə, hansı obrazın həyatı, onun hansı hadisələrdə göstərdiyi şücaət mi deyim? Ümumiyyətlə, obrazların hansını sevdiniz, hansına nifrət bəslədiniz bizim üçün çox maraqlıdır. Yaradıcılığı və həyatını müzakirə eləyirik bu dahi Amerika yazıçısının. Qonaqlarımız qoşulacaq, bizə telefon xətti ilə qoşulacaqlar. Təbii ki, yazıcı dramaturq Əyyub Qiyas və şair tərcüməçi Azad Yaşar bizim qonağımız olacaq. Qonaqlarımıza da suallarınızı təbii ki, WhatsApp nömrəmizlə verə bilərsiniz, əziz dinləyicilər. Reklamlardan sonra qonaqlarımız artıq qoşulacaqlar efirə, hazır olaq. Həftə ərzində səsləndirdiyimiz əsərlərdən maraqlı müzakirələrimiz gedəcək. Aha, biz indi reklamlara ayrılırıq, əziz dinləyicilər. Daha sonra qeyd elədiyim kimi qonaqlarımızla artıq əlaqə saxlayacağıq. Xüsusi karantin rejimi ilə əlaqədar olaraq biz telefon bağlantısında bulunacağıq, necə deyərlər. Həmişə bilirsiniz, qonaqlarımız studiyada olur, amma evdə qalaraq bizim qonaqlarımız bizə telefon da aça bilirlər və onlarla müzakirələrimiz olacaq, siz də qoşula biləcəksiniz. Evdə qalın, Radio Anten 101 FM-i dinləyin, Canlı Kitab Verilişində müzakirələrə qoşulun. WhatsApp nömrəmizi bir daha xatırladıram, 050-707-8101.
Canlı Kitap Lahiyesini Azerbaycan Respublikasının Medeniyet Nazirliği təqdim edir. Medeniyet Nazirliyinin təşkilatı desteğiyle canlı kitap verilişini dinleyirsiniz. Əziz dinleyiciler, Nazirliyi nəzərinizə çatdırır ki, muzeylərimiz yaranmış şəraitə uyğun olaraq öz fəaliyyətlərini elektron vasitələrlə online rejimdə davam etdirirlər. Bugün hər bir internet istifadəçisi evində oturaraq ayrı-ayrı muzeylərimizin zəngin kolleksiyası ilə virtual muzey layihəsi ilə tanış ola bilər. Bu sahədə elektron imkanların geniş tətbiqi sayəsində muzey kolleksiyasının inciləri muzey hamı üçün bir eksponatın tarixi kimi virtual layihələr də artıq hər kəs üçün əl çatandı. Əziz dinləyicilərimiz, artıq qonağımız telefon xəttindədir. Yazıcı dramaturq Əyyub Qiyas bizim qonağımızdır. Əyyub müəllim, salam. Salam, hər vaxt xeyir olsun. Necəsiniz? Çox sağ olun Əyyub müəllim, təşəkkür edirik. Siz necəsiniz? Salamatçılıqdır. Karantindəyik də evdə radio anteni dinləyirsiniz. Çox sağ olun, təşəkkür edirik. Bəli, hamı kimi siz də radio anteni dinləyirsiniz. Xüsusən də canlı kitab verilişini. Əyyub müəllim, Edgar Allan Poe yaradıcılığına müraciət eləmişdik biz bu həftə. Bir neçə əsərlər səsləndirdik. Bilirsiniz ki, bizim verilişimizlə maraqlanmışsınızsa, təbii ki, bilirsiniz, bizim verilişimizdə həftə içi əsərlər səsləndirilir. Dünya və Azərbaycan ədəbiyyatının böyük simalarının əsərlərini səsləndiririk və müzakirə günlərimizdə də sizin kimi qonaqlarla müzakirə edirik. Bu həftə isə Edgar Allan Poe'nun hekayələrini oxuduq, bir neçə hekayə oxuduq dinləyicilərimiz üçün və bilirik ki, Edgar Allan Poe yaradıcılığı ilə siz də çox yaxından maraqlanmışsınız, bir neçə tərcümələriniz var. Başlayaq, dinləyicilərimiz üçün də maraqlıdır sizin fikirləriniz. Edgar Allan Poe sizin üçün kimdir? Ümumiyyətlə, çox belə yaradıcılığına görə, ümumiyyətlə şəxsiyyətinə görə, həyat tərzinə görə çox belə təzadlı bir imzadır Edgar Allan Poe. Cəmi 40 il yaşayıb və bu 40 il ərzində xüsusən daha çox hekayələri ilə düzdür şeirlə yazıb, şeirlər də yazıb, maraqlı şeirləri də var, amma daha çox mistik detektiv janrı belə qaranlıq, qaramat yazıları ilə yadda qalıb və Amerika ədəbiyyatında o sağlığında o qədər də belə bir diqqət çəkməyən bir imza olub. Yəni bir tədqiqatçı var, Alman tədqiqatçısı var. Çox maraqlı tədqiqat işləri var onun. Robert Schnakenberg'in Görkəmli Yazarların Sirli Həyatı adlı belə bir kitabı var onun və o kitabda dünyaca məşhur yazarların həyatının o oxucuların bilmədiyi, oxucular üçün qaranlıq qalan tərəflərinə işıq salmağa çalışıb. O cümlədən orada Allan Poe-ya da artıq bir neçə səhifəli yer ayırıb. Bəli. Və Allan Poe-nun yaradıcılığını, şəxsiyyətini Schnakenberg çox maraqlı detallarla oxuculara təqdim eləyir. Deyəsən, sizin tərcümənizdə müəllim, siz tərcümə eləmişsiniz. Yaxında belə götürək detektiv janrın onun məsələn mort küçəsində qətl hekayəsi detektiv janrın təməli hesab olunur. Yəni dünya ədəbiyyatı üzrə nə mənada Avropada belə götürək. Avropada çünki dünyada məsəl üçün belə götürəndə müxtəlif nümunələr var. Ayrı-ayrılıqda müxtəlif şərq ədəbiyyatında da var, yəni da klasik ədəbiyyatda da var, qədim antik ədəbiyyatda da var, amma Avropa ədəbiyyatında belə götürək Edgar Allan Poe detektiv janrın banilərindən biri hesab olunur və mor küçəsində qətl hekayəsi ilə başlayır bu. Məsəl üçün bu hekayə, mən sizə deyim ki, nə qədər də o ilk pioneri sayılsa da detektiv janrı, amma o qədər də belə güclü təsir qüvvətinə malikdir, yəni biraz primitiv görünən ilk baxışdan hekayədir, orada əsas qəhrəmanlar yazdığının keçidi, ümumiyyətlə yanaşması o qədər də belə yüksək peşəkarlıq nümunəsi kimi təqdim oluna bilməz. Amma hər halda detektiv janrın mənim bir yazım var idi, araşdırma yazım var idi, yolxucu janrdır da oxucular, yəni detektiv janr özünü o adamı oxucunu çəkir ki otur məni oxu, bax bəli, o bəli. Var, yəni onu yazıcı olaraq peşəkarlıqla təqdim eləyə bilib Edgar Allan Poe həmin o mülkiyyətində qətil
hekayesinde. Ümumiyyətlə, dedektiv janrının əsas mahiyyəti də elə siz dediyiniz kimi oxucunu saxlamaqdır. Yəni, mən bir əsər oxumuşdum, ayrı bir yazıcı. 3 günə mən o kitabı qutardım. Təsəvvür edirsiniz, yəni dedektiv janrı da saxlaya bilir. Dedektiv janrı ümumiyyətlə o yolxuculuğu odur da, yəni bəli, oxucunu özündən kənarlaşdırmır, özünə cəlb edir. Maminist kimi çəkir ki, hadisələri izlə və mənə gör axırda nə olur. Bəli, biz Morq küçəsində qətil hekayəsini oxumadıq, amma bu həftə digər hekayələri oxumuşuq. Quyu və Saat Kəfkiri, Amantilyado Çəlləyi, Uzun Sov Qutu, Güllədə Şeytan, Aşirlər Evinin Çöküşü, Qara Pişik, Satqın Ürək, Sükut, Kölgə Görüş. Bu hekayələrdən danışaq, çox maraqlı hekayələr idi. Bəzən oxşarlıqlar var idi, Əyyub müəllim. Müəyyən düzdür, kriminal hadisələr necə deyərlər, bəzən elə bənzər olur. Amma müəyyən hekayələr oldu ki, sadəcə olaraq hadisələr demək olar ki, eyni oldu. Yəni, siz buna fikriniz nədir? Mən sizə bir söz deyim. Demək, Edgar Allan Poe daha çox avtobiografik. Yəni, onların onun qəhrəmanı bütün hekayələrində demək olar ki, qəhrəmanı birbaşa özüdür. Yəni, bu adam yəqin ki, maraqlanmışdı onun həyat tərzi ilə. Bu adam çox kasıb həyat tərzi keçirdi və çox yaşlığa qurşanıb, yəni öz həyat tərzinə görə. Və bu adam hərbi akademiyaya daxil olub və elə ilk gündən orada darıxmağa başlayır və ən yaxşı üzündən onun içki qurşandığı üzündən onun akademiyadan, hərbi akademiyadan qovulur. Belə tarixdə belə gedir ki, Amerika hərbi akademiyasına qəbul olan və oradan qovulan ilk yazıçı. Bəli, bəli. Yəni bu yeganə şəxsiyyətdir. Orada hər hərbi akademiyaya daxil olub, oradan da qovulub. Məsələn, 13 yaşlı birisi qızı ilə evlənib. Bu 13 yaşlı birisi qızı ilə evlənib. Valideynlərini çox tez itirib və aktor işləyən Polar ailəsində böyüyüb bu. Və belə bunun təzadı, qarışıq həyat tərzi onun hekayələrində də qaramaqlığı verir. Yəni, o hiss olunur və Allan Poe'nun hekayələrində birbaşa, mən deyərdim ki, birbaşa o əyyaş qəhrəman, o qaramaq qəhrəman birbaşa Allan Poe'nun özüdür. Bəli. O Allan Poe'nun özüdür. Ona görə də, məsəl üçün, mən onun Qanun nəşriyyatında çap olunan hekayələr kitabını, Qara Pişik adlı hekayələr kitabını redaktor olmuşam. Çox bizim maraqlı tərcüməsimiz, gənc tərcüməsimiz Ayşə Nəbi onu tərcümə eləmişdi, o hekayələri tərcümə eləmişdi. O da bir onun iki hekayəsi var, çox nəfis tərtibatla qanun onu tərcümə eləmişdi. Və o hekayələri mən redaktor eləyərkən də, yəni o monotonluğu hiss elədim ki, bu dünya ədəbiyyatı üçün, məsəl üçün, hadisə sayıla bilən, belə bir dünya ədəbiyyatının şedevr imzalarından biridir Allah bu. Allah bu orta səviyyəli bir Amerika yazısı, amma sadəcə Fransız ədəbiyyatında, o Avropa ədəbiyyatının o intibah dövrü 19-cu əsrin ortalarından sonra bax o boşluq var idi ki, hansı ki kitab rəflərində detektiv əsərlərə ehtiyac yaranmışdı bu oxucular, müəmmalı qətillər, qara otaqlar, sirli otaqlar, bax o nöqtəyi nəzərdən Fransada Allan Poe diqqət çəkdi və onun bibliografları Allan Poe dünyasını dəyişəndən sonra onu yaradıcılığı tənqid etdikcə Allan Poe məşhurlaşmağa başladı. Yəni, yoxsa Allan Poe dünyadan köçənə qədər elə də məşhur bir imza deyildi və yəqin ki, Fransa ədəbiyyatında ona müraciət olunmasaydı, Allan Poe olaraq, yazıcı olaraq bəlkə də unudulub gedərdi. Yəni, həmişə də deyirlər ki, Allan Poe'nun məşhur olmağına görə sırf Fransızlara borcludur, Fransız bibliograflarına borcludur. Bəli, mən elə sizə bu sualı verəcəkdim. Niyə? Avropada çox az, 14 yaşında artıq Amerikaya köçüb, düzdürmü? Fransada niyə məhz fransızların məşhurluğu, yəni ona məşhurluğu gətiriblər fransızlar, çox qəribədir. Necədir? Ümumiyyətlə, Amerika həyat tərzi ilə Avropa həyat tərzi 19-cu əsrdə bir-biri ilə ciddi şəkildə fərqlənir. Bəli. Ciddi şəkildə fərqlənir. Bu fərq nədən ibarətdir? Biz təsəvvür edin ki, Avropada artıq o dövrdə intibah dövrü, ədəbiyyatda, incəsənətdə bir intibah dövrü yaşanmışdı artıq. Amma Amerika isə yeni qurulmaqda olan bir cəmiyyət idi. Və orada məşhurlaşmaq o qədər də asan deyildi. Orada Amerikada daha çox həyat uğrunda mübarizə gedirdi.
Ama Allan Poe da həmin o həyat uğrunda mübarizədə özünü tapa bilməyən insanlardan biriydi ki, o məhz içkiyə quşanmışdı və çıxış yolunu bunda görürdü. Yəni özünü tapa bilmirdi. İstedadı olan, yaza bilən, içini boşalda bilən bir adam üçün Amerika cəmiyyətində məşhurluğa getmək o qədər də asan deyildi. Amma Avropada artıq kitab mağazaları var idi, naşirlər var idi və kitab satışı orada artıq özünü təsdiq eləmişdi. Ona görə təsadüfən, tutaq ki, mən xatırlaya bilmirəm onun bibliografı kim idi, amma o həmin o bibliografın sayəsində, məsələn, Amerikada onu tənqid elədikcə Avropada, məsələn, qəzetlərdə, Amerika qəzetlərində onu tənqid elədikcə Avropa qəzetlərində artıq ona maraq yaranırdı ki, bu kimdir ki bunu belə tənqid edirlər, tənqid atəşinə tutulur. Onun bir hekayəsini tərcümə elədilər, Avropada, Fransada, məsələn, jurnala verdilər, dərgə verdilər. İki hekayəsi və beləliklə Allan Poe yaradıcılığına maraq yaranmağa başladı. Allan Poe bununla məşhurlaşır. Amma təəssüf ki, artıq həyatda yox idi. Yəni, günündə qəfil duruşla dünyasını dəyişən bir adam ölümündən sonra o məşhurlaşır. Öz əsərləri ilə heç bir para qazana bilməyən, pul qazana bilməyən. Bəli, qazana bilməmişdir. Hətta bəli. Və mən sizə deyim ki, o dövrdə Amerika cəmiyyətində o tip yazıçılar, yaradıcı adamlar az gördü və onlar minlərdir. Aha, onu da minlərdən biri hesab eləyiblər yəqin, bəli, amma... Bəli, minlərdən amma, biri hesab eləyib. Jurnalistliyə getməyib, heç bir həvəsi olmayıb. Təbii ki, o dövrdə də jurnalistlər, yazıcıların bəziləri jurnalistlik fəaliyyəti ilə məşğul olurdular ki, pul qazansınlar hansısa qəzetlərdə. Çox maraqlıdır, niyə jurnalistliyi ilə maraqlanmayıb? Yox, jurnalistliyi ilə maraqlanmayıb deyəndə ki, onun jurnalistikası da, jurnalistliyi də, fiyasko uğradı da. Yəni o bir jurnal üçün, Amerika jurnalı üçün bir yazı yazmışdı. O yazı da nədən ibarət idi? Demək, hava şarı ilə Avropadan Amerikaya uçmuş bir adamın belə bir məqalə yazmışdı və o jurnalda, qəzetdə çap olunmuşdu. Amma bir gündən sonra bu yalanın, yəni bu məlumatın uydurma olduğunu redaksiya heyəti və başda redaktor olmaqla bunu öyrəndilər ki, belə bir hadisə olmur. Bu sırf onun yazısı təxəyyülünün uydurmasıdır. Ondan sonra ümumiyyətlə onu jurnalist olaraq da qəbul eləmədilər. Yəni qeyri-ciddi qəbul eləməyə başladılar. Aha, bəli, bunu oxumuşdum, bəli. Təksib verilib ki, bəli. Hətta bəli, deyəsən... Yəni bir gün sonra, sırf bir gün sonra təksib verildi ki, yəni belə bir şey olmur. Aha. Həyatından biraz da, çox mən oxudum, sizin elə tərcümənizi oxudum, bir məqaləni tərcüm eləmişdiniz deyirsən, onun məktəb illəri, o dərslərini qəbristanlıqda keçirdilər. Bəli. Bu barədə dinləyicilərimizə maraqlı olur. Demək, bu mən bayaq qeyd elədim, Allan Poe valideynlərini çox erkən itirib. Bəli. Çox erkən itirib və tamam başqa bir ailədə tərbiyə alıb. Bu ailədə, yəni, ona təbii ki, ögey övlad münasibəti, yəni öz yerində olub. Bəli, bəli. Ona görə də bunların, bunun orta təhsil aldığı məktəb birbaşa pəncərələri qəbristanlığa baxırmış. Burada bunların riyaziyyat dərsində, yəni məktəb kaxlıq məktəb olduğuna görə bunların riyaziyyat dərsi əyani vəsait olmuyor. Məllim bunlara aparılmış qəbristanlığa və baş daşların üzərində olan rəqəmlərdə o qəbirlərdə yatan insanların yaşlarını hesablamaqla, yəni doğum tarixinin ölüm tarixi arasındakı fərqi hesablamaqla bunlar riyaziyyat dərsi öyrənilmişlər. Sonra idman dərsləri də bunların bu səhvidə getirmiş, çünki yeri bələdiyyə dünyasını dəyişmiş insanlara qəbir qazmaq üçün pul ödəməsin deyə uşaqların, həmin o məktəb uşaqlarının, o cümlədən Allah onun yəni əməyindən istifadə edirmiş və məktəbin direktoru bələdiyyədən hesabına pul götürməklə uşaqları idman dərsində qəbir qazmağa göndərmiş. Yəni, bax, bu gözünü asandan, ağlı kəsəndən bu qəbirlərin, baş daşların əhatəsində olan bir insan olub Allah o və bu baxımdan mənə elə gəlir ki, onun o yaradıcılığında o qəbir, ruh məsələsi, gecə baş verən hadisələr məsələsi həmişə özünü qoruyub saxlayır və sonuna qədər. Mən sizə bir söz deyim. Məsəl üçün, onun
Qara Pişik çox məşhur, Avropada çox məşhur hekayədir. Yəqin ki, siz onu məktəbələrdənsə, siz onu tam atasıları oxudunuz. Bəli, bəli. Bax, o Qara Pişik hekayəsində sırf Alan Pozu sadəcə olaraq o yoldaşını, məsələn, balta ilə vurub başını yarımıb divara örmək məsələsi yox. Amma onun təxəyyülü, o itki, əyyaş təxəyyülündə yəqin ki, bunların hamısını psixoloji zəhətdən keçirdik ki, bunu o dəqiqliyi ilə qələmi alıb və müəyyən qədər, məsələn, orada qeyd edir ki, mən kilsə tarixi ilə maraqlanmışdım və kilsə tarixində, məsələn, o məşhur keşişlər öz qurbanlarını qətlə yetirəndən sonra divara, kilsə divarlarına hörüb üstünü suluyurmuşlar. Burada da bax, o Qara Pişikdə siz görürsünüz, o pillə-pillə, addım-addım artıq psixi pozğunluğa gedən bir adamı təsdir edir. Bu Alan Poe'nun özü pillə-pillə psixi pozğunluğa gedir və belə bir urvatsız bir şəkildə dünyasını dəyişir. Bəli, bütün hekayələrində, Əyyub müəllim, bütün hekayələrində demək olar bu hiss olunur. Psixoloji problemləri olan insanların, onun qəhrəmanları məhz belə insanlardır. Bəli. Bir dinləyicimiz WhatsApp-a yazıb 0328, salam, adım Muraddır, yazaram özüm də, Qubadan sizi salamlayırıq. Edgar Allan Poe'nun Mor küçəsində qətil kitabını oxumuşam, elə də marağımı çəkmədi. Əyyub müəllim qeyd elədi, yəni, belişimizin əvvəlində ki, yəni, dedektiv janrın necə deyirlər, şedevrlərindən sayılmır bu əsər, amma... Bəli, bəli, sıradan bir əsərdir. Sıradan bir əsərdir. Çox maraqlıdır. Qeyd elədiyim kimi, Əyyub müəllim, onun əsərlərində psixoloji problemləri olan... Onun, misal üçün, həkim rəyi var onun haqqında, onun özünün psixoloji problemi olması haqqında. Bu barədə nə deyə bilərdiniz? Mən sizə dedim, yəni o psixoloji problemlər bu insanın həyatını uşaqlıqdan bəri izləyib. Yəni, insan onsuz da öz düşdüyü həyat şəraitindən, ətraf mühitdən tədrid oluna bilmir və o nə olursa olsun, onun o yaşam tərzi onun psixikasına mütləq təsir göstərməlidir. Bu da Allan Poe'nun həyatından yəni yan keçə bilməzdi. Erkən yaşlarında valideynlərini itirir, yad əllərdə böyüyür, belə bir məktəbdə bayaq qeyd elədi, qəbirstanlığın içində olan bir məktəbdə təhsil alır və bütün bunlar hamısı və üstəlik bu həm də, bu əsas bir məsələ də var. Bu həm də düşünə bilən, yaza bilən bir adamdır. Yəni, bax, bu yaza bilmək də onun psixikasına müəyyən qədər təsir edir. Çünki o hər şeyə biraz yazar gözü ilə baxır və biraz fərqli yanaşır və hər şeyi, məsəl üçün, onun ola bilər ki, sinif yoldaşları, məktəb yoldaşları o qəbristanlığa baxanda, o başdaşlara baxanda bir başqa şey görürdülər də. Mən elə gəlir ki, bir yazar olaraq Allan Poe tamam başqa şeylər görüb. Yəni, yazıcı fantaziyası artıq təxəyyül, bəli, görüb və bu da onun psixikasına təsir edir. Yəni, həkim rəyi sırf onun doğrudan da verilmiş həkim rəyidir. Çünki o dəfələrlə bir neçə gün, üç gün, dörd gün dalbadal o içkiyə fasilə vermədən içib, özündən gedənə qədər içirmiş və dəfələrlə bu formada, yəni o xəstəxanalara, qospitallara düşüb və müayinə olub. Əyyub müəllim, o qəhrəmanlarına haqq qazandırırdımı? Bilirsiniz necədir? İstənilən yazıçı öz qəhrəmanını, yəni doğma hesab eləyir də, yəni kimliyindən asılı olmayaraq bu qəhrəman onun qanından, damarlarından hopub keçir, ağlının süzgəcindən hopub gedir və bunun balasıdır. Təbii ki, onlara haqq qazandırar, Allah onlara haqq qazandırar. Bəlkə də bununla haradasa özünə də bir çıxış yolu bəlkə də fikirləşirdi. Özü də bəlkə öz həyat tərzindən qurtulmaq istəyirdi, ürəyini boşaltmaq istəyirdi. Mən sizə deyim ki, o bəlkə də Allah o Amerikada yox, Avropada yaşasaydı, sırf Fransada yaşasaydı, bəlkə də daha çox məşhur olardı. Vaxtında və sağlığında öz qiymətini ala bilərdi. Amerika cəmiyyəti o dövrdə çox 19-cu əsrin ortaları, ümumiyyətlə 19-cu əsrin əvvəllərində çox qəddar bir məşhur. Bəli, bəli. Kapitalizm dövrü... Tək kapitalizm dövrü də öyle. Təsəvvür edirsiniz ki, hamı iş axtarmağa, Avropa iş axtarmağa, kəmilərə minib Avropadan Amerikaya üst tutur və orada gözəl həyat axtarışına gəlir. Bəli.
Avropa bu yükü çəkə bilmədiyinə görə insanlar pərəm-pərəm düşüb Amerika'ya yükseldi. Bununla da həm də Amerikanı qururdular həmin o insanlar. Amma o bu Amerika qurulana qədər, o insanlar ayaq üstə dura bilənə qədər o qədər məhrumiyyətlərdən keçirdilər ki. Yəni bu dözülməz bir şeydir və buna məsələn güclü iradəsi ola bilən insanlar sona qədər dözə bilib o lazım olan arzuladıkları həyata qovuşa biliblər. Bir hadisə var. Bir neçə gün onu itirilir. Yəni 4-5 gün deyəsən o yoxa çıxır. Heç kəs bilmir hardadır və belə bir fikir var ki, o seçkilərdə ondan istifadə eləyirlər. Ona mer seçkilərində bəli, belə bir fikir var, hə. Onu oğurlayıblar, güya onun müəyyən qədər yazısı kimi nüfuzundan istifadə eləyib onu toxlu içirdiblər. Yeşiyin oğurlanmasında və o seçmək istədikləri merin xeyrinə bülletinlərin toplanmasında ondan görə yararlanırlar. Mən bunun nə dərəcədə doğru olub olmadığını deyə bilmərəm. Bu da o Robert Schnakenberg'in görkəmli yazarın sizi həyatında buna da toxunulub. Amma mən də yəni bunun dəqiqliyini deyə bilmərəm. Fakt odur ki, o ölərkən, yəni dünyasını dəyişərkən onu tapıblar bir neçə gün, yəni tanınmaz halda da, yəni o vaxtı hər küçədə yatan, yıxılıb yatan əyyaşı indi hər kəs tanıya bilməzdi ki. Yəni bunun da kimliyini bilməyiblər, huşu özündə olmayıb, yatıb küçələrdə yatırmış zırzındır içində, zirində qəpik quruşu da olmayıb və bunu belə tapıblar, hospitala aparıblar, orada da bir neçə gündən sonra dünyasını dəyişib. Yəni bunun son günü, son günləri həyatının sona yetməsi belə qeyd olunub kitablarda, tarix Allan Poe'nun yara həyatı ilə bağlı məlumatlarda. Mən bunun nə dərəcədə, yəni hansı məqsədən oğurlanmağını, hansı məqsədən itkin düşməyinin səbəbini təbii mən dəqiqliyi ilə deyə bilmərəm. Bu bir versiyadır. Təbii ki, mən oxuduğum yazıda ki, hələ də dəqiq heç kim fakt olaraq qeyd edə bilmir. Çünki dəqiq deyil bu məlumatda. Bu bir versiyadır. Eyyub müəllim, Edgar Poe'nun məşhur şeirinin prototipi İngiliz yazıçısı Charles Dickens'in yaratdığı qanadlı məxluq idi. Bəli, bu barədə onun şeirlərindən biraz danışaq bəlkə yüməlim. Məhz bu şeir. Mən onu şair kimi ümumiyyətlə qəbul eləmirəm deyil. Bəli. Mən onun bir neçə şeirini rus dilində oxumuşam. Yəni belə. Mən onu şair kimi qəbul eləmirəm. Bəli. Ona görə də şeirləri haqqında biraz danışmaq mənə biraz çətin görsənir. Və ümumiyyətlə şeirləri ilə quzğunu və bir neçə şeirini oxumuşam, mənə diqqətimi çəkmir o şeirlər. Allan Poe mənim üçün şair kimi belə diqqət çəkən bir şairdir, imzadır. Bəli, ən çox dedektiv yazar kimi. Hekayə, qısa, yəni qısa deyəndə ki, o qaramat hekayələrin müəllifi kimi daha çox mənim diqqətimi çəkib o, nəinki şair. Bəli, bəli. Mən sizə bir söz deyim. Buyurun. Ümumiyyətlə, o 40 yaş yaşamaq, bu çox bir yaradıcı adam üçün çox bir qısa bir tarixdir. Çünki insan formalaşmağı, tutaq ki, bir yazar olaraq formalaşmağı 20-25 yaşın üstündə gəlir də. Nə qədər erkən yaradıcılığa başlasan da 20-25 yaşın üstündə başlayır insan biraz peşəkar olmağa. Biz, yəni 15 ildə həm belə götürəndə kifayət qədər böyük tarixdir, həm də çox qısa tarixdir, yəni özünü təsdiq eləmək üçün. O nöqtəyi nəzərdə mən elə düşünürəm ki, Allan bu axtarışda olub. Yəni, həm para qazanmaq, özünü dolandırmaq, yəni müəyyən qəzetlərə yazı verməli idi, jurnallara, vərqələrə yazı verməli idi, nəşriyyatlara yazı verməli idi. Bunun başqa qazanc yeri yoxdur bir yazar olaraq, yaradıcı adam olaraq. Bu axtarışda olub, həm şeir, müxtəlif janrlara baş vurub ki, görək harada özümü tapa bilirəm. Və bunlardan mən elə gəlir ki, ən bunun uğurlu cəhəti elə məhz o qısa hekayələrində, qısa detektiv qaramat hekayələrində, o bir hekayələrində bəli. Özünü tapdı. Vəfatından qeyd eləmək istədiniz bayaq. Onun hətta qəbri də bax 3 nəfər bir qəbirdədir. 3 nəfər bir qəbirdədir. Bəli, bəli. Anası, ögey anası, bəli. Daha doğrusu. Bəli, ögey anası. Həyat yoldaşı və özü. Bəli. Və qəbir də sökülür. Bəli. O həyat yoldaşı mən bayaq qeyd elədim. Bəli. Yəni bunu Allan Poe'nun sağlığında buna çox böyük hücumlar olub. Nə mənada? Bilirsiniz necədir? Bizdə də indi də cəmiyyət belədir də. İnsanın yaradıcılığı zadı qalır bir tərəfə. Bunu şəxsi həyatını həmişə qabardır. Belə bir magazin yaratmaq. Bəli, bəli. Ona görə də Allan Poe'nun da bax o dövrdə
başını xarab eləyirmişlər ki, 13 yaşında bilmişdi, qızı ilə evlənib, amma bu sırf belə bir şeydir, nə deyim, gözdən pərdə almaq, atmaq üçün bir məsələdir. Bu daha çox BBC ilə əlaqədə bunu günahlandırırdılar. Bu BBC qızı da xəstə hal olub və bir neçə ildən sonra vərəmdən dünyasını dəyişib, yəni həyat yoldaşı Allanfonu, ondan sonra ümumiyyətlə Allanfonun həyatı pərəmpərəm. Və onun ilk əvvəl sevdiyi qızı atası, atalığı daha doğrusu onun üçün almayıb, məktublaşmalarını hətta dəyişib atası. Atası ilə 14 yaşında deyəsən, atası ilə küçüşüb və evdən gedib. Evdən gedib və ümumiyyətlə atalığı, daha doğrusu atalığı pullu adam olub, varlı adam olub. Bir dahilə qayıtmağına belə qadağa qoyub ki, yəni ki, əgər bir də bu kandardan ayağı içəri girsə, polisə onun şikayət olunacaq və polisə həbs edəcəklər onu. Yəni ona görə bu adam evindən dərgin düşüb və başlayıb Amerikanın küçələrində yaşamağa, dostlarına müraciət eləməyə, barlarda, qəhvəxanalarda, qəlyanaltıxanalarında gün həyat tərzi keçirməyə. Bəli. Çox maraqlı söhbətlər elədiniz. Əyyub müəllim, vaxtımız çox qısadır, çox heyif ki, daha ətraflı danışa bilərdik Edgar Allan Poe yaradıcılığına. Çox maraqlıdır, mənim özüm üçün də maraqlıdır, dinləyicilər üçün təbii ki maraqlıdır. Və biz artıq reklama ayrılmalıyıq. Onun üçün sizinlə sağollaşırıq Əyyub müəllim. Çox sağ olun ki, qoşuldunuz. Təşəkkür edirəm. Bu evdə qalıb telefonla bu karantin günlərində bizim verilişimizin qonağı oldu. Sizə bir daha təşəkkür edirik. Mən təşəkkür edirəm. Oxuculara yaxşı kitablar oxumağı arzulayıram bu karantin günlərində. Çox maraqlı kitablar oxumağı arzulayıram. Çox sağ olun. Təşəkkürlər bir daha. Var olun. Sağ olun. Sağ olun. Mədəniyyət Nazirliyi Azərbaycan Yazıçılar Birliyi ilə birgə koronavirus pandemiyası ilə mübarizə mövzusunda hekayə müsabiqəsi elan edir. Müsabiqənin təşkilində əsas məqsəd koronavirus pandemiyasının yaratdığı bəşəri problemlərin ölkəmizdə bu epidemiyaya qarşı aparılan mübarizənin ədəbiyyat mövzusuna çevirməklə gələcək nəsillərə bədii formada çatdırılması, özündə sosial məsuliyyəti, epidemiyanın təhlükəsi və infeksiyadan qorunmaq barədə informasiyanı ehtiva edən əsərləri ərsəyə gətirməklə əhalinin maarifləndirilməsi və yaradıcı potensialı olan hər bir kəsi müsabiqəyə cəlb etməklə mövzu baxımından yeni hekayələrin yazılmasına stimul verməkdir. Müsabiqənin şərtləri. Hekayələrin mövzusu tibb işçilərinin koronavirus infeksiyası ilə apardığı mübarizəni, pandemiya ilə əlaqədar həyatları risk altında olan digər peşə sahiblərinin fəaliyyətini, karantin və izolyasiya tədbirləri ilə bağlı əhalinin göstərməli olduğu sosial məsuliyyəti, dövlətimizin mövcud stasiya ilə əlaqədar həyata keçirdiyi tədbirləri, epidemiyanın yaratdığı bəşəri problemləri və digər aktual məsələləri əhatə etməlidir. Hekayələr daha əvvəl heç bir yerdə çap olunmamalı və yayımlanmamalıdır. Müsabiqəyə 25 min işarədən artıq olmayan hekayələr qəbul olunur. Hekayənin mətni üçün tələblər. Şriftin qarnituru Arial 12, sətirlər arası interval 1, faylın formatı A4. Hər bir müəllif müsabiqəyə yalnız bir əsər təqdim edə bilər. Müəllif özü haqqında məlumatı və əlaqə vasitəsini fayla əlavə eləməlidir. Ən yaxşı hekayələr Radio Anten 101 FM-də yayımlanan canlı kitab verilişində səsləndiriləcəkdir. Mükafatlar: 1-ci yer, 1-ci dərəcəli diplom və 2000 manat. 2-ci yer, 2-ci dərəcəli diplom və 1500 manat. 3-cü yer, 3-cü dərəcəli diplom və 1000 manat. 2 həvəsləndirici mükafat, xüsusi diplom və 500 manat. Müsabiqənin müddəti. Müsabiqəyə hekayələrin qəbulu 29 may 2020-ci il tarixində sona çatacaqdır. 12 iyun 2020-ci il tarixinə dək qaliblərin mükafatlandırılması təşkil olunacaqdır. İştirakçılar tərəfindən hekayələr elektron poçt ünvanına göndərilməlidir. E-mail: nrteis@mgt.gov.az. Əlavə məlumat üçün əlaqə nömrəsi: 051 359 19 19. 050 563 05 65. Canlı kitab layihəsini Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi təqdim edir.
Medeniyet Nazirliyinin təşkilatı desteğiyle canlı kitap verilişini dinleyirsiniz, aziz dinleyiciler. Bu hafta Edgar Allan Poe haftasıdır ve bir neçə əsər səsləndirmişik bu büyük yazıcıdan. Ve bugün müzakirə günümüzdür, qonaqlarımız var. Tabii ki birinci saatimizde artık bir qonağımızla müzakirəmiz oldu. Yazıcı dramaturg Eyyub Qiyas ikinci qonağımızla müzakirəmizi başlamaq için telefon xəttində qonağımızı salamlayıram. Şair tərcüməçi Azad Yaşar. Salam Azad müəllim. Salam, mən də sizi salamlayıram. Çox sağ olun. Dinləyiciləri bu karantin günlərində. Çox sağ olun, təşəkkür edirik Azad müəllim. Karantin günləri olduğu üçün evdə qalıb dinləyicilər bizim verilişimizi dinləyirlər və siz də təbii ki sizi studiyamıza görməyə çox şad olardıq, amma dövlətimizin sosial izolyasiya tədbirləri çərçivəsində biz də qonaqlarımızı telefon xətti ilə müzakirəmizə qoşa bilirik. Çox sağ olun ki, müzakirəmizə qoşulursunuz Azad müəllim. Edgar Allan Poe yaradıcılığıdır bizim verilişdə bu həftə. Bilirsiniz ki, canlı kitab verilişi dünya və Azərbaycan ədəbiyyatının məşhur yazıçılarının əsərlərini səsləndirir veriliş ərəfəsində və müzakirə günlərimizdə də qonaqlarımızla birgə həmin yazıçıların həyat və yaradıcılığını müzakirə edirik. Azad müəllim, Edgar Allan Poe yaradıcılığından müzakirəmizə başlayaq sizinlə. Edgar Allan Poe kimdir sizin sizin için? Edgar Allan Poe'nun yaradıcılığı ile ben hardasa üniversitelerinde tanış olmuşam, tələbəlik dövründə. Ve bir o kadar da diqqətimi çekmemişti düzü. Sonralar artık ciddi ədəbi yaradıcılığa başlayanda ben Edgar Allan Poe'nun da əsərlərinin daxil olduğu bir detektif toplusu hazırladım. O topluya Edgar Allan Poe'nun 3 məşhur detektif hekayəsini əlavə elədim. Bunlar deməli Mok içində ölüm, oğurlanmış məktub və Madame Rojen'in sirri idi. Onları tərcümə eləyərkən dəfələrlə, yəni rəqbət elədim, müxtəlif versiyalarını tapdım tərcümələri. Çünki ikinci dildən eləyirdim. Fərqinə vardım ki, bu Edgar Allan Poe'nun dünya ədəbiyyatına çox böyük təsir olub və bugün də həmin təsir danılmazdır. Ayrı-ayrı yazıçılar var ki, öz yaradılıqlarında Edgar Allan Poe'nun hər hansı bir hekayəsindəki motivi bütün bir yaradılıqlarına yaya biliblər. Yəni onu müxtəlif cəhətləri ilə işləyiblər, gəncləndiriblər, daha da təkmilləşdiriblər. Məsələn, belə yazıçılara misal olaraq dünya detektiv ədəbiyyatının ən böyük metrləri, ustaları onu göstərmiyorlar. Məsələn, Arthur Conan Doyle, Agatha Christie, George Simenon və digər məşhur yazarlar. Və mən deməli Mor küçəsində qətl hekayəsini oxuyanda ondan öncə Arthur Conan Doyle'un hekayələrini oxumuşdum. Gördüm ki Edgar Poe'nun bu hekayəsində qoyduğu o prinsip sonraki detektiv yazarlar üçün bir model rolunu oynayıb. Məsələn, bu çox qeyri-adi səhm gücünə malik bir detektivi canlandırır. August Dupin adında. Və bu adam qarşı tərəf kimi nisbətən daha küt, daha az anlayışlı, fəhm gücü daha az olan bir adam qoyur. Yəni həqiqət adətən deyirlər ki, fəlsəfədə və məntiqdə ki, həqiqət müqayisə yolu ilə dərk olunur. Aşkara çıxır, bəli, bəli. Bəli. Yəni hətta bir qədər bir xeylaq irəli gəlsə, məsələn rusların o məşhur serialı var, detektiv serial, görüş yerini dəyişmək olmaz. Məsələn orada da eyni şəkildə məsələn iki müstəntiq qarşılaşdırılır və onlardan biri fəhm gücü ilə, yəni gözə görünməz intellektual potensialı ilə cinayətləri açırsa, digəri onun kölgəsində qalır nisbətən və yaxud daha çox güc, zorakılıq tətbiqi ilə cinayətləri açmağa çalışır. Eyni sistemə biz tutaq ki
Agatha Christie'nin Hercule Poirot veyahut Conan Doyle'un Sherlock Holmes ve Dr. Watson sistemlerinde de rast geldik. Bundan başka Edgar Allan Poe'nun ümumiyyətlə yaradıcılığında yaradıcılığının dünya edebiyatına çok büyük təsiri var. Bəzi adamlar mesela deyirlər ki, o çok dayazdır, oxunası yazısı değil, ondan çok her şey götürmüyorlar. Ama dünya kino sənət reytingi olan IMDb diye bir sayt var. Orada məşhur tənqidçilərdən biri bu yaxınlarda yazmış ki, istənilən senarist və yaxud yazar, rejissor Edgar Allan Poe'nun IMDb reytingindəki o dosyesinə həsəd apara bilər. Çünki ən qalın dosye onun əsərlərinin motivləri və yaxud onlardan törəmə senaryolar üzerinde yaradılan filmlerdir. Bəli. Edgar Allan Poe dünya edebiyatında müxtəlif. Mən birinci söhbətə qulaq astım, ona göre farklı yönleri araştırmağı bəli, bəli, edirəm. Eyyub müəllimlə biz müzakirə edirik. Təkrarçılıq olmasın. Mən onun yani həyat ve yaradıcılığını araştırdım. Bir neçə kitab da okudum buna. Peter Ackroyd var, çok məşhur ingilis yazısı. O arxiv sənədləri və müxtəlif mənbələr əsasında Edgar Allan Poe'nun ömrünün son 4 gününü təsvir edib. O kitabı oxudum. Bir de Mizrahi deyə bir yazısı var. Onun Edgar Allan Poe'nun biografiyası kitabını. Bu adamın xidmətlərini hər kəs etiraf edir və Amerikalılar, məsələn mən Amerikalılarla söhbətdə də fikir vermişəm ki, onlar çox böyük fəxirlə Edgar Allan Poe'nun adını çəkirlər. Baxmayaraq ki, Amerika ədəbiyyatının banisi Irving Washington sayılır. Həm də Amerikalılar özü yəni sağlığında qiymət vermədikləri Edgar Allan Poe'nu bax bu cür qiymətləndirirlər. Sağlığında qiymət vermədikləri haqqında da bir şey sitat gətirəyim. Edgar Allan Poe ata tərəfdən İrlanddır. Aha. O sualı verəcəm sizə mənşəyini belə bir şey haqqında. Dünya ədəbiyyatında çox orijinal zəka sahibləri. Yəni, mən burada hər hansı bir millətçiliyi və yaxud irsiliyi tərəfdar deyiləm, bunu deyərkən, İrlandlardır. Məsələn, İngiltərənin özündən və yaxud Fransadan çıxan yazıçılardan, məsələn, Samuel Beckett, Oscar Wilde, Bernard Shaw və digərləri. İrland əsəllidir. İrlandlardır. Bəli, bəli. İrlandların da çox fərqli, yəni Böyük Britaniya xalqları arasında həm biraz melankolik, fantastik, biraz o ahiret tarafıyla bağlı efsaneleri, nağılları çok meşhurdu. Mesela onlarda çok böyle dastanlar var. Mesela Tolkien'in özü İrland aslında. O Üzüklərin Efendisi'ni yazan. Bəli. Bu əsatirlər yani bu, yazıcıların əsərlərinə də deyirsiniz ki, təlqin eləyib. Bu, bəli, bu, bunlardan nəsə belə genetik baxımdan bir ölümə, yuxuya, instinktə, şəhvətə, dəhşətə, qorxuya bir maraq var. Hətta, məsələn, Edgar Allan Poe öz xatirələrində yazılmış ki, xatirə deyir, xatirə tipli yazılarında ya məktublarında yazılmış ki, mən deyir, o məktəbdə oxuyanda ki, qəbir sandığıda o siz bayaq qeyd edirlərdiniz, söhbətin birinci hissəsində, qəbir qazmaq, sonra başdaşlar arasında dolaşma məsələlərində, deyir, bir şey qorxu hissinə qapılırdım ki, anam da orada dəfn olunur və məni ayaqlarından tutub çəkəcək məzara. Yəni, bu adamda həyatı boyu həmişə sıxıntılar, maddi sıxıntılar bəli. Və insani məhrəmliyi, mehribanlığa bir ehtiyac olur. Yəni, daim bu sıxıntılar içərisində yaşayır. Hətta bioqrafları qeyd edirlər ki, bu adamın tanışları, kollegaları, məsləkdaşları çox olub, amma dostu olmayıb. Üç dəfə deməli ailə həyatı qurmağa cəhd edib, birindən buna nail olub Virginia ilə. O vərəmdən ölüb,
Ondan sonra ikinci cəhd eləyib, o da alınmayıb. İkinci dəfə də bir dul xanımla evlənib. Yəni bu adamın sevgi cəhdəsində də bəxti gətirməyib. Bəli, bəli. Sonra məcburən, yəni maddi sıxıntılar ucubatından hərç olmaq istəyib. Universitetə girib daha doğrusu əvvəlcə. Universitetdə deməli bir il oxuyandan sonra o maddi sıxıntılar ucubatından və həm də içkiyə aludə olduğundan orada deməli bunun illik xərcləri, təhsil xərcləri indiki dillə desək $350 imiş. Amma bu ögey atasından, ögey atasından imkanları var imiş, yəni bu vəsaiti qarşılamağa. Buna köməkdən imtina eləyib və bu həmən borclar qarşılamadan ötürü əvvəlcə içkiyə, sonra da qumara qurşanıb. Onun oxuduğu universitet tələbələri arasında bu içki və qumar məsələləri adi hal imiş. Yəni bu bir növ centilmenliyin ayrılmaz bir elementi ünsürü sayılırmış. Zaten o deyirləri əsil kişidən tutaq ki, ya tütün iyisi gəlməlidir, ya qadın iyisi gəlməlidir, ya da ki, üçüncü bir orada aspekt var o nəsəlində yadmaz üçün. Yəni ki, ona oxşar bir şey. Və bu bəlaya düşməsi onu ömrün axırına qədər də izləyir və son nəticədə də ölümünə səbəb olur. Amma bir çox biograflar bildirirlər ki, bu həm də əfyun çəkirmiş, yəni opium. Amma son illərin araşdırmaları göstərir ki, o opiumdan istifadə eləmiyib ümumiyyətlə. O, yəni, əsərlərindəki o fantastik görüntülər, xəyallar, sırf xəyal gücünün və yaxud da ki, içkinin təsiri ilə yaradılıbdır. Canlı kitab layihəsini Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi təqdim edir. Bundan başqa mən maraqlı məqamı demək istəyirəm. Onun Avropada məşhurluğunun səbəbkarı bilirsiniz, Fransanın simvolist şairlərindən Charles Baudelaire'in xidmətlərinə aiddir. Charles Baudelaire onun demək olar ki, bütün irsini Fransız dilinə çox gözəl tərcümə edib və Baudelaire'in 6 cildlik seçilmiş əsərlərinin 3 cildi Edgar Poe'dan tərcümələrdir. Yəni bu çox belə əlamətdar bir faktdır. Onun hekayələrini sonra çox gözəl bu redaktor olub. 3-4 jurnalda işləyib. Hətta o jurnallardan birinin abunəçi sayısını o dövr üçün 3500 nəfərdən 40.000 nəfərə qədər artıra bilib. Yəni o qədər maraqlı, yəni jurnal biz hekayələrini oxumuşuq bu həftə. Birinci saatımıza təbii ki, qulaq asmısınız. Quyu və Saat Kəpkiri, Amantiliado Çəlləyi, Uzun Sovqutu, Aşerlər Evinin Çöküşü, Qara Pişi, Satqın Ürək, Sükut, Kölgə, Görüş, Qüllədə Şeytanı. Qüllədə Şeytan hekayəsini xatırlayırsınızmı? Təbii ki, bütün hekayələri oxumusunuz. Qüllədə Şeytan hekayəsi mənim özümə də maraqlı gəldi. Yəni, başqa bir, elə bir, bir xalqdan bəhs eləyirmi orada, onların öz adət-ənənələri var, onların mövhumatı, bu barədə Qüllədə Şeytan əsəri bir az fərqlənir. Adətən mən Əyyub müəllimlə birinci saatımızda danışdıq, müzakirə edib bu barədə. Əsərlərin çoxsu, necə deyərlər belə, yaxşı mənada bir-birini oxşuyur. Amma bu Qüllədə Şeytan biraz fərqlənirdi. Maraqlıdır mənim üçün Qüllədə Şeytan. O kimləri təsvir eləyib? Ümumiyyətlə, bütün yazdıqları onun xəyali düşüncəsidirmi? Yoxsa ki, təbii ki, həyatında gördükləri onun tətəl şuuruna köçüb və təxəyyül də oradan qidalanır və yazılarında onun özü də təbii ki, görünür. Amma Qüllədə Şeytan bir balaca, necə deyərlər, başqa tipli bir fərqli idi, fərqli yanaşmışdı. Bu barədə nə deyə bilərsiniz? Yəni, onun yaradıcılığında ümumiyyətlə fərqli şeylər çoxdur. Mən bir baş məqama toxumaq istəyərdim. İslamla bağlılıq qəribədir. Məsələn, bizim oxucular ki, maraqlılar ya dinləyicilərsin. Mən özür istəyirəm, bir hekayələrin birində o elə and içir, müsəlman sayağı and içir. Mən oxudum. Bəli, bəli. Bəli, çox maraqlıdır.
çok garibdir. Bu üniversitede ve o lise illerinde daha çok qadim Yunan, Latın, sonra Fransız dillerini öğrenip, ama yaradıcılığında Şərqlə bağlı məqamlar çox güclü. Bu xəttə biz Irving Washington'da yaradılığına rast gəldik. Onun da Məhəmməd Peyğəmbər haqqında bir, böyük bir əsəri var. Biografik xarakterli. Edgar Allan Poe'nun 18 yaşında 1827-ci ildə çap olunan Tamerlane və digər şiirlər kitabı var. Bəli, bəli. Həmin Tamerlane bir poemadır. 8 səhifəlik harfi kitab səhifəsi. Və orada o Səmərqənd, sonra Şərqlə bağlı müəyyən məsələlərə toxunur. Sonra ikinci kitabı da yenə Əl-Əraf adlı bir kitabdır. 1829-cu ildə 20 yaşında çap etdirib. Orada da yenə bunun yaradıcılığında Şərq motivlərinə oxşar izlərə rast gəlmək olur. Bir de bunun bir hekayesi var, siz onu okumadınız ama sesi o Azerbaycan'dan bırakılan kitabda var. Mumiya ile Söhbət. Hayır, bu... Bu çok garibe bir eser. Ben onu Azerbaycan'dan tercüme eləmişim. Orada demeli, qədim bir Misir mumiyası tapılır. Bu adamlar o dövrün tarixini araştırmalı məşğul olurlar ve o vaxt için... elimdə, biologiya elimdə ölüləri dirilmək üçün qalvanizasiya metodundan istifadə edilmişlər. Bu adamı, bu mumiyanı elektrik cərəyanına qoşurlar və o güya dirilir. Və bunlara o dövrlə bağlı çox qəribə şeylər danışır. Əhvalatlar, o vaxt necə yaşayırmışlar, nə edirmişlər. Və son dərəcə fantasmagorik bir dünya yaradır Elqafo burada. Mənim yəni ən çox sevdiyim əsərlərindən biri odur. Yəni burada da o yenə də şərqə özünün bağlılığını göstərə bilir. Çox maraqlıdır. Yəni siz dediyiniz kimi onu yarada bilir. Tamam başqa bir aləm. Bəli. Məs Güllədə Şeytan hekayəsində də tamam başqa bir aləmi göstərə bilib. Bütün detallarına qədər o həyatın, o dünyanın bütün detallarına qədər. Sanki o auraya girə bilir sanki. Reallaşdırır. Elə bil ki adam deyir ki bəlkə də var. Məsələn, mən sizə onun uzaq görənliyi ilə bağlı bir məqamı da xatırladım. Bəli. Onun Evrika adlı bir mənsur şeiri var. Aha. Mənsur, yəni nəsrdə yazılmış şeir. Və bu əsəri o 1848-ci ildə yazıb və özünün şedevr əsəri sayılmış. Deməli, o əsərdə dünyanın yaranmasının o böyük partlayış dilləri Big Bang. Bəli, bəli. Onun sayəsində gerçəkləşdiyi ideyasını irəli sürüb, yəni bir yazıcı təxəyyülünün məhsulu olaraq. Amma bundan təxminən 80 il sonra, 1927-ci ildə bu ideya özünün elmi təsdiqini tapıb. Yəni, yer gələndə bu adam zamanını qabaqlaya da bilirmiş 80 il. Sonra çox qəribə bir fakt da var onun həyatı ilə bağlı. Böyle Arthur Gordon Pym. Pim'in Macarlar adlı bir povesti var. Aslında bu tamamlanmış bir roman sayılır. Yani, bilirsiniz, povest sözü ümumiyyətlə Rusların tapdığı bir termindir. Bu, kiçik bir romandır. Deməli, həmin əsərdə bir gəmi qazaya düşür və bunların hər hansı bir əlaqəsi olmur ətraf mühitlə. Bunlar bir-birlərini öldürüb yeməyə məcbur olurlar və yedikləri bu ekipaj üzvlərindən birinin adı Richard Parker olur. Daha doğrusu birini yeyirlər, elə onun adı Richard Parker olur. Edgar Allan Poe özü bu əsəri axmaq bir əsər sayırmış. Yəni mənasız, elə belə, yəni sırf məzə olsun deyə yazılmış. Amma aradan 46 il keçəndən sonra eyni hadisə İngiltərədən Avstraliyaya gedən bir gəmidə baş verir. Deməli, yenə də okeanda üzən gəminin üzvləri köməksiz qalırlar, ərzaqsız, köməksiz və öz yoldaşlarından birini yeməyə məcbur qalırlar. Və çox maraqlı məqam budur ki, həmin adamın da adı Richard Parker olur.
Aha, bu mistikayla Çok bir tatsızlı bir alakası şey. var. Belli. Yani bu adamın sanki bu Edgar Allan Poe'nun gözü görünmez tərəflə hər hansı bir nəsə bağlantısı var imiş ya, bağlantı qura bilirmiş. Hətta özü de deyirmiş ki, mən dünyaya dahi kimi doğulmuşam, amma ki qiymətimi ala bilmirəm. Bəli, bir səfil kimi həyat sürüb. Onun hayatında deməli, hətta Fyodor Dostoyevskinin de yani eyni dövrdə yaşayıblar təxminən. Edgar Allan Poe 1809-cu ildə anadan olub, Bəli. Dostoyevski 1821-ci ildə. Dostoyevski onun əsərlərini yüksək qiymətləndirilmiş və rus dilində hətta çapına da öz töhfələrini verib. Amma nədənsə rus ədəbiyyatında həmən dövrdə onun Edgar Allan Poe'un əsərləri geniş yayıla bilməyib. Ama Dostoyevski'nin yaradılığında sonraki yaradılığında artık yer altından mesela Geyidler povestinde biz o sizin de verilişte okuduğunuz satkın yüreğin müəyyən elementlerine rast gelebiliriz. Yani Behrelenip. ki, insanların hədsiz sarsıntılı məqamlarda öz gizli potensiallarını ortaya koymalarına en ağla gelmez şekilleriyle iç hislerini, yani məhrəm hislerini ortaya koymasına şahit oluruz. Rus Az edebiyatında bəli. Dekadentizm Buyurun. Diye bir cereyan var. Onun yani öncüleri adeten Edgar Allan Poe'nu özlerinin ustadları sayılır. Yani bu yazılar arasında Valery Brusov, Konstantin Barmont, filosof Dmitri Merezhkovski, Nasir Fyodor Salagub daxildir. Edgar Allan Poe'nun dünya edebiyatında simvolizme büyük töhfəsi olub. Mesela Fransız yazıçılardan Arthur Rimbaud, Paul Verlaine, Stefan Mallarmé onu özlerinin ustadları sayıblar. Bundan başka magik realizm. Hatta Latin Amerikasındaki çok büyük yani sənət cərəyanına çevrilen magik realizmin təmsilçilərindən Borges ve Julio Cortázar Edgar Allan Poe'nun yaradılan çok ciddi şekilde təsirlendirilerini bildiriblər. Çünkü magik realizmle gotik nesir veya thriller janrı veya diğer Edgar Allan Poe'nun istifadə elədiyi o üslubların çok büyük yaxınlığı vardır. Aha, Azad müəllim, mənim üçün çox maraqlıdır. Oxuduğumuz əsərlərdə, yəni hekayələrdə, Edgar Allan Poe'nun hekayələrində çox rahat şəkildə təsvir edir. Yəni, müəyyən dedektivlər təbii ki, həmin o cinayət hadisəsini şişirdir, onun bir necə deyərlər, əvvəlini gətirir, sonra kriminasiyasını, bəli. Amma çox rahat, biliyoruz ki, başqa bir şeydən danışırız ki, çox rahat keçdi həmin o cinayəti, oxuduq və çox rahat da bitdi axırı. Çox qəribədir. O öz qəhrəmanlarında mən bilmək istəyirəm. Öz qəhrəmanlarında, öz hekayələrində haqq qazandırmır öz qəhrəmanlarına. Amma onları suçlamır da. Bəlkə oxucu üçün qoyur cavabı. Maraqlıdır. Ümumiyyətlə, o ədəbiyyatda belə bir yanaşma və yaxud da o təqdimatını geniş yayılır. Bəli, bəli. Daha çox da bu 20-ci əsr ədəbiyyatında ona daha çox meyil edirlər. Film, kino sənətində də bu var. Yəni ki, oxucunu və yaxud tamaşaçını da beyni biraz işletmeye, yani mümkün versiyanı özünü aktarıp tapması veyahut mantiqi nəticəni özünü çıxartmasına təhrik edirlər. Mən nə demək istirdim? Yani bu qəhrəmanlar belə çıxır. Bunlar hamısı ruhi xəstəlikləri mi vardı? Yoxsa ki niyə etdilər? Birdən-birə bu cinayeti niyə eləyirlər? Yəni, misal, Edgar Allan Poe'nun özünün yaradıcılığında bu hadisələri yazmağını biz niyəsini tapırıq müəyyən qədər, düzdürmü? Biz tapırıq ki, onun həyatı keşməkeşli olub, o hansı şagird qəbirsanlıqda dərs keçib, yəni bu insan qəbirsanlıqda dərs keçib, bu insan uşaq məktəb vaxtından qəbir qazıb ölülər üçün, yəni
Aha, bunu əsaslandıra bilər ki, onun təxəyyülünə təsir eləyib, amma o öz qəhrəmanlarını əsaslandırmır və yaxud əsaslandırırsa necə əsaslandırır? Ha, yəni motivasiyanı göstərə bilmir, bəli, göstərmir və yaxud, ona cəhd eləmir. Bəli, bəli. O birisi insanın gizli kompleksləri və yaxud o yani dillə, sözlə ifadə eləmədiyi komplekslərindən bəlkə də irəli gələ bilir. Bəzən insan hansısa niyyətlərini beynindən keçirdir və yaxud ürəyindən keçirdir, amma reallaşdırmır. Bəlkə də elə Edgar Allan Poe'nun da həyatında o gerçəkləşməmiş arzular, onda müəyyən bir kompleks, üst-üstə qalaqlanaraq bir kompleks yaratdığı üçün o bunları öz əsərlərində eləyir. Eyni şəkildə də onun qəhrəmanları eyni cür davranır. Baba, məsələn, əsas elə oldu, bəli, bu cavabı müəyyən qədər tapa bildik. Onun qəhrəmanları da özü məsələn, kimi... Məsələn, Alfred Hitchcock da kino sənəsində suspense deyə bir metod tətbiq eləyib. Yəni, oxucunu intizarda qoymaq, oxucunun özünün bu təqdim olunan əhvalatlar kontekstində müəyyən bir nəticəyə gəlməsi fikrinə əsaslanır onda əsərlərin bir çoxu. Baxmayaraq ki, məsələn, qorxu daşılır, dəhşət daşılır insana, onu çaşqınlığa da salır. Çaşqınlıq, yəni elə Edgar Allan Poe'nun da yarazında əsas məqamlardan biridir. Mən burada bilən bir məqam yadıma düşdü. O tərcümə elədiyim hekayədə də Marie Roche. Deməli, orada deməli, cinayət əslində 1841-ci ildə New York'da baş verilmiş. Edgar Allan Poe bu cinayət işi ilə bağlı bütün sənədləri nə yollasa əldə eləyir. Bununla bağlı bir hekayə yazır, həmin o hekayəni. Mork küçəsində qətl hekayəsini yazır və deməli, hekayənin amma cərəyan elədiyi hadisələri, yeri, məkanı Paris göstərir. Ki, hadisələr Paris'də baş verir. Bu hekayəni çap elətdirir New York'da. Hekayə çıxır və hekayə çıxandan bir qədər sonra, indi bir aymı, iki aymı, sonra həmən cinayəti məhz həmən yolla törədildiyi yəni ortaya çıxır. Yəni, yenə də o bayaq dediyimiz o Big Ben, sonra gəmidə Richard Parkerallı adamın dənizçinin yeyilməsi məsələsi kimi bu əhvalatda da Edgar Allan Poe mistik bir öncə görməyə nail olub. Azad müəllim, təşəkkür eləyirik. Çox vaxtımız çox az olduğu üçün biz sizinlə sağollaşmalı oluruq. Çox heyif ki, verilişimiz bitmək üzrədir. Və çox heyif ki, siz bizim studiyada deyilsiniz. Davam eləyəcəkdik. Çox sağ olun ki, çox gözəl məlumatlar verdiniz Edgar Allan Poe yaradıcılığı haqqında və özünüz də qeyd elədiyiniz kimi, təbii ki, birinci saatımıza qulaq asmışsınız, təkrarlanmayan məlumatlar idi. Əyyub müəllim, başqa daha maraqlı, siz də başqa aspektdən daha maraqlı məlumatlar verdiniz Edgar Allan Poe haqqında. Çox sağ olun ki... Sonda olar mı bir cümlə deyim? Buyurun, təbii ki. Mən, deməli, Dünya Ədəbiyyatı seriyasından Edgar Allan Poe'nu seçmişəm. Əsərlərini tərcümə eləmək üçün götürmüşdüm sifarişi və 24 əsərini Azərbaycanına tərcümə eləmişəm, amma hələlik çap olunmuyor. Aha, çox gözəl. Çapını məmnuniyyətlə gözləyirik. Yenidən biz Edgar Allan Poe həftəsi elan eləyə bilərik və təbii ki, çox əsərlər qalıb ki, səsləndirilməyib, dinləyicilər üçün də maraqlıdır. Təşəkkür eləyirik, Azad müəllim. Minnətdarıq ki... Mənə də təşəkkür eləyirəm. Çox sağ olun. Oxucularımıza, dinləyicilərimizə də gözəl qiraətlər arzulayıram. Təşəkkür eləyirik, minnətdarıq. Canlı kitab layihəsini Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi təqdim edir.